Cavad xanın və İbrahim Xəlil xanın intiqamını alan Dağıstanlı İgid. İgidə keçmədən öncə namərddən bəhs edim. Gürcü əsilli Rus general Sisyanov Qarabağ bölgəsinə iki general göndərmişdi. Birisi Serb əsilli general Lisaneviç, arvadı erməni idi. Digəri erməni əsilli general Cürayev. Bu iki general tabeliyində olan Kazak ordusu ilə Qarabağ xanı İbrahim Xəlil xanı və onun 35 nəfərlik ailəsini vəhşicəsinə öldürdülər. Həmən bu Serb əsilli qatil Lisaneviç Gəncədə Azərbaycanın şərəfi Cavad xanı qaladan vurub salan və onu ailəsi ilə birgə öldürən generaldır. İbrahim Xəlil xanın öldürülməsindən 19 il sonra, yəni 1825-ci ilin iyulunda general-leytenant Lisaneviç üsyançı qumuqları cəzalandırmaq üçün Şimali Qafqazın Aksay kəndinə göndərilmişdi. Lisaneviç Qarabağda ikən Azərbaycan dilini bir az öyrəndiyindən şübhəli bildiyi yerli sakinləri bir-bir qabağa çıxarır, küçə söyüşləri ilə təhqir edildi. Təhqirə məruz qalanlardan Qafqazın ikinci ən böyük türk dilli xalqı olan Qumuq zadəganlarından Oçar Hacı Lisaneviç və yanında dayanmış general Grekova xəncərlə ölümcül zərbələr endirmiş, üstünə gələn Qumuq baş pristavı Filatovu ağır yaralamışdı. Bu zaman yaxınlıqdakı başqa bir pristav, Qumuq əsilli mayor Musa Usmuyev qılıncını çəkib onu qətlə yetirmişdi. Rus generallarının ikisi də aldıqları yaradan ölmüşdü. Lisaneviç illər sonra haqlı cəzasını almışdı. Amma son nəfəsində kazaklara meydana yığdıqları 300 nəfərdən çox qumuğu güllə bəran etmək üçün əmrini vermişdi. Onlardan yalnız bir neçə nəfər canını salamat qurtara bilmişdi. Kininizi hər zaman diri tutun, sizi ondan başqa qoruyacaq heç bir şeyiniz yoxdur. Kin doğru hədəfə yönləndirildiyində ən müqəddəs qoruyucu silahdır.